Allahu Akbar, Allahu Akbar. Allah Təbarək Təalanın bəndələrinə olan rəhməti, məğfirəti sonsuzdur. Bunu Qur'an-ı Kərimdə dəfələrlə çox ayələrdə bizə bəyan edir, açıqlama verir. Bir ayədə bu cürlə buyurur ki, Fəqul səlamun aleykum, kətəbə rabbukum alə nəfsihi rəhmə. Allah Təbarək Təala möminlər, müsəlmanlar üçün salam göndərir. Peyğəmbərinə deyir, Fəqul, de, ey mənim Peyğəmbərim, mənim bəndələrimə denə, səlamun aleykum, salam olsun sizə. Kətəbə rabbukum alə nəfsihi rəhmə. Allah vacib eləyib o öz tərəfindən bəndələrinə rəhməti. Allah Təbarək Təala hər bir bəndəsinə rəhmlə, məğfirətlə yanaşmasa insan məhv olar. Əgər Allah bizə öz rəhmətinə qərq etməmiş olsaydı, biz bir günahla məhv olub gedərdik. Yəni, Allah o qədər böyük rəhmət sahibidir ki, bizim etdiklərimiz xətaları, günahları öz rəhmətinlə bizdən əhv eləyir, üstündən keçir. Bu, Allahın böyüklüyünü, qüdrətini, qadir mütləq olduğunu bizə isbat eləyir. Bu ayədə buyurur ki, müsəlmanlara, möminlərə Allah tərəfindən onlara salam de. Və kətəbə rabbukum alə nəfsihi rəhmə. Yəni, mən özüm tərəfimdən onlara rəhməti vacib eləmişəm.